Bizim qazımız zəif yanır, evdə körpə uşaqlar var. Onun kimi də minutqa, minutqanı da açırıb uşağı, yəni yumaqdır, çimizdirməkdir, əmələ gəlmir. Evdəki bu qazını biz hiss edə bilmirik. Bax, yandırım, ən çox yanan bu qazdır. Yəni ki, bundan yuxarı qaz bizdə yanmır, qardaş. Onun kimi də bizim bu qonşularda problemlər yaşayır bizi kimi. Yəni, hamımızda belə yanır bu qaz. Yəni, belə qazdan biz heç də deyə bilmirik. Çayniki qoyruq qaynamağa saatlərlə gözləyirik. Evdə də 4 tane körp uşaq var. Xahiş edirəm ki, bunu bir nəzərə alasınız. Qazlarımız çox zəif yanır. Demək olar ki, heç suyu isitmir. Minutqadı mənimki. Açıram, minutqadan isti su gəlmir. Buz kimi gəlir. Qaz o qədər zəifdir ki, ona görə də su elə isinmir. Ev suyu yoxdur, isinmir. Qazlar çox zəifdir. Çox zəifdir qazlar. Hər dəqiqə mən ədiyalla, raketlə, papaqla onunla istifadə edirəm. Qış sezonu gəlməyinə baxmayaraq, amma qazlarımız həddindən artıq zəifdir, təzyiq çox aşağıdır. Evlərdə körpə uşaqlar, yaşlı insanlar yaşayır. Biz məcbur oluruq, adyala, yorğana bürünək, günümüzü keçirək. Mən özüm də elə xəstə insanım. Mənim üçün çox çətinlik törədir bu qazın təzyiqin aşağı olması, olmaması. Şikayət edirik, gedib deyirik, baxan yoxdur hələ ki. Dəfələrlə qaz idarəsinə zəng eləmişik, qazın artırılması haqqında deyiblər əməl edəcəyik, amma eləməyiblər. Şəhər qaz idarəsinə müraciət eləmişik, hələ ki bir xəbər yoxdur onlar tərəfdən, gələn yoxdur. Araşdırıb, baxıb, düzətmək istəyəməkləri hiss olunmur, gəlmirlər.